Hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli izləyicilər. Xırdalanda Prospekt yoluna 60-70 metr məsafəsində belə bir həyət evimiz çıxıb satışa. Kubcalıdır həyət evimiz. Qiymətini də axırda deyəcəm. Diqqətlə izləyin. Və bu hissə dolubdur. Bax, bu həyət hissəsi dolubdur. Ev demək olar ki, yerdəndir. Arxadan baxanda o tərəf görürsüz, qonşunun həyəti boşdur. Oranı stayanki kimi eləyirlər, yola yaxın olduğu üçün. Həyəti böyükdür qonşunun. Və belə bir navesi var. Əsas kubcası var. Hamamla ayaq yolsu bayırdadır. Burada da var, gördüyünüz kimi. Bax, burada oturub rahat çay, çörək yeyə bilərsiniz. Hava qəşəng olanda. Yəni heç bir pəncərə də baxmır həyət üzə. Keçək indi evdən tanış olaq. Hə dostlar, bax bura mənzilin girişidir. Giriş yeridir. Sağda bizdə mətbəx yerləşir. Belə bir xudmani, balaca mətbəximiz var. Quru bir ərazidədir. Yəni yağışlardan sonra da görürsüz divarlarda bir dənə nəmişlik falan yoxdur. Keçək qonaq bura spalnidir. O belə bir şkafda yığılıb. Otaqlar normaldır. Hardasa 3 otaq kvadratda gedir kupçada içdən içə 60 kvadrata yaxındır. 57 yarım idi, 58 ha belə bir. Bura ikinci yataq otağıdır. Otaqların hamısı da gördüyünüz kimi işıqlıdır. Burada qonaq otağımızdır. Qonaq otağı da yaxşıdır, normaldır, o da işıqlıdır. Yəni bu mənzili, üzr istəyirəm, həyət evini görə bilərdiniz ki, yəni ki mən paylaşmışdım 56 ilə. Bugünkü gün, yəni bir həftə ərzində kim gəlsə, bizə yaxınlaşsa 52 min manata bu həyət evinin sahibi ola bilər. Yəni mərkəzdədir, mərkəzi yolun üstündədir, əla bir yerdədir, dayanacağa da yaxındır. Buradan çıxdın hardasa bir 10 dəqiqə Ağ Parkda da gəzə bilərsiniz, belə deyək. Əla bir yerdir, yol qırağıdır, özü perspektivli yerdir. Yəni gələcəkdə buranın gözəl bir qiyməti var. Yəni ətrafda böyürdə yekə hündür mərtəbəli binalar var. O çəkilişdə düşməyib, çünki həyətinə heç nə, heç bir pəncərə heç baxmır. Gəlin baxın, qiymətləndirin bu həyət evini 52 min manata. Yəni ki, bu həyət evinin sahibi ola bilərsiniz. Əlaqə nömrəsi profildə var. Belə də deyə bilərik 055 778 00 74.